Tarıçılıq məhsullarının növbəti sərgi satış yarmarkası başlayıb. Sərgidə 7 iqtisadi rayondan 333 arıçı öz məhsulunu təqdim edir. Min bir dərdin dərmanı olan bal və arı məhsullarının sərgi satış yarmarkası Xətai rayonundakı Amay Ticarət Mərkəzində təşkil olunub. Noyabrın 5-nədək davam edəcək sərgi satış yarmarkasında regionlardan, eləcə də Naxçıvandan gələn arıçılar öz məhsullarını nümayiş etdirirlər. Cökə balıdır bu. Bu qabda bu cökə balıdır. Bunun xeyri var qaraciyərə, qan dövranına, ürəyə, damarlara hamısı genişləndirir, həm də qidalandırır. Buna belə bir maddə var. Təzyiqi də aşağı salır. Bu cökə balı. Qaldı bu çiçək balı, bu da kimin qanı az olsa, bu da həmin bir az ondan qüvvəlidir. Ötən illərdə olduğu kimi bu ildə bal yarmarkasına böyük maraq var. İlk dəfə olaraq yarmarkada səyyar laboratoriyada təşkil edilir. Alıcılar məhsulun keyfiyyəti barədə məlumatı ən qısa zamanda bu laboratoriyalardan ala bilərlər. Keçənkindən fərqi nədən ibarətdir? Bu il biz Kənd Təsərrüfatı Nazirliyi olaraq yalnız özümüz nazirlik qurumları tərəfindən təşkil olunmayıb. Eyni zamanda sərgi satış yarmarkasının təşkilinə arıçılıq assosiasiyasını da cəlb etmişik. Birgə bu sərgi satış yarmarkasını təşkil etmişik. Demək olar ki, bu sərgi satış yarmarkasında Respublikanın bütün iqtisadi rayonlarının nümayəndələri iştirak edirlər və əsas üstünlük həmişə olduğu kimi bu ildə Lənkəran zonasındadır. Yarmarkada rayon baytarlıq idarələrində qeydiyyatdan keçən və pasport alan arxanaların sahibləri iştirak edirlər. Məhsullar yerli baytarlıq laboratoriyalarında yoxlamadan keçirilib. Ümumilikdə 3400 nümunə götürülüb. Standartlara cavab verməyən 509 nümunə və yaxud 22 ton məhsulun sərgi satış yarmarkasına çıxarılmasına qadağa qoyulub. Biz Göranboy rayonunu təmsil edirik. Yəni, barımız çoxdur, 160 arımız var. Ona görə də 4-5 rayonda saxlayırıq. Nektar harada yaxşıdır, orada saxlayırıq. Göygöldə saxlayırıq, Daşkəsəndə saxlayırıq, Göranboyun özündə saxlayırıq, Samux rayonunda saxlayırıq. Samuğun gözəl balı olur, ulğuna balıdır, zirinçdir, qəşək qanqallardır. Ümumilikdə bu il yarmarkaya 110 tona yaxın süzülmüş bal, 5 ton yarım şanı balı və 1 tondan çox digər arı məhsulları çıxarılıb. Təqdir ediləsi haldır ki, sərgidə Made in Azərbaycan brendi ilə xaricə ixrac olunan məhsullar da var. Onlardan biri Şağdağ Eş şirkəti, arıçılıq sənayesində istifadə olunan avadanlığı təqdim edir. Bu avadanlığın hamısı ölkəmizdə hazırlanır. Azərbaycan balını Yaponiyaya göndəririk. Əslində, Azərbaycan balının Yaponiya kimi, yəni bu standartları çox sona qədər incələyən bir dövlətlə göndərilməsi özü bir nailiyyətdir və uğurlu haldır ki, bu istiqamətdə işlərimiz irəliyə doğru gedir. Yəni, il-ildən göndərdiyimiz balın miqdarı artır. Yeri gəlmişkən, yaxın günlərdə Yaponiyadan olan nümayəndiyyəti ölkəmizə səfər edəcək danışıqlar aparılacaq. Gələcəkdə Azərbaycandan Gündoğan ölkəyə hər il 100 ton arı məhsulunun göndərilməsi nəzərdə tutulur. Surxay Təkçiyev, Oqtay Qasımov, Nərmin Xəlilova xəbərlər.